yapıştı. Ama bak. Karadeli, karadeli. Ne inanmış sen ya? Bana lazım mıydı bu? Bana, bana mısın sen? Allah, değilim Allah. Sizin de gözünüz var, nefsiniz var Allah. Ay Şirin, ay sen qatarla toqquşmusan, sən minaya düşmüsən, sən nə bilim üstünə samolyot pasatqı eləyib, hə? Bu nə günə düşüb başın? Hayır, samolyot düşüb üstümə. Salamat, salamat. Allah heç sağ Ayşəmi, həmişə olduğu kimi, ədəb əlkəmla. Hə. Limenləri taxdım, çıxdım trasa. Hə. Cüzgə baxa-baxa da. Hə. Normal gedirəm. Allah 60-lıq yolu sürürəm 59-la. 40-lıq yolu sürürəm 39-la. Gedirəm özüm üçün. Hə. Dən sağımdan solumdan maşınlar, 150-lə, 200-lə, vıy, pıy, vıy, keçirlər yanına. Allah məni söyən kim? Nə bilim, Allah üstümə dən daş atan kim? Vay, vay. Heç nə. Gedirəm yoluna, özüm üçün normal. Aha. Bir də gedim ona qabaqda, yazılıb ki, yol təmir edilir. Aha. Nə ora girmədən. Hə, hə. Mənə görürəm, o normal idi. Hələ 40-la getdiyim yerdə. Görürəm, oca girirəm. Allah bir dənə sağ, sol, rüçmoy. Daran! Nə danışır, hə? Hara girsəm yaxın? Hara? Badım zarağatına. Badımcan, hə? Görürsən də Şamil. Aa, nə günə düşürəm. Ay, şoşu. Mən sözdən heç istəmirəm. Hə? Bir dənə mənə sığortanın pulunu verin. Mən çıxım gedim. Maşınızı düzəltdirməyin. İstəmirəm. Nə sığortu? Yox, hə, maşın düzəltdirməyə nə danışır bu köçür? Siz danışırsan, biz səninlə müqavilədə imzalamışıq ki, əgər sənin maşının nəyisə vursa, biz onu düzəltdiririk. Biz danışmamışıq. Bəli, qarşı tərəfi biz öhdəsinə giririk. Sən gitsən, dedi, gəlib ağacı düzəltdirəcəksən. Hə, hə, biz gedəcəyik, baxacaq ağaca. Əgər ağacın budağı qırılıbsa, ağaca calaq vurulacaq. Bəli, bəli. Əgər qabığı soyulubsa, onu əhəhləyəcəyik. Dibindən də gübrədən zaddan verəcəyik, su zat ki, qurumasın. Bəli, bəli. Bizim kontraktımız var, müqaviləmiz var. Bir dənə ağacın yerini deyirsən bizə, füsü. Orada sən sığortalımda nə oldu ki, bu sığortalmadı ki. Burad, mən sizə güvənib gəlmişəmə 170-100 yaşdadır. Olmadı ki, Allah. Nə 170-100 yaşdadır? Əbəs bayaqdana deyirsən 60-dan 40-dan sürürdüm, hə? Allah, bak, şey mənə bak, sürmüşəm, əzəb eləmişəm. Bu iş idi, əzəb eləmişəm. Tut görüm, hə? Ay, şöşü, ehti, ay, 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 şöşü, ay, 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 şöşü, ay, nədir? Ay, eşitsən, lazımdır, götür bunu, götür bunu. Gedək, gedək. Sürmüşəm, əzəb eləmişəm, nə bak? Sürüş idi, şəhərdə Gəlməyin, pul qalqaydı. Gəl, kimə şikayət etmişəm ola. Mən nə edib alandım onu? Mən bilərəm, nə edərəm. Ya. Akif, ala bu variant da alınmadı, atam, pul ala bilmədim. Dilixor olmuşam, sən bir dənə başqa bir şey fikirləş. Başqa bir dənə variant, davay, davay.